Həmas lideri İsmail Haniyə Qəzzada təşkilatla bağlı danışıqlarda irəliləyişin olmamasında İsraili ittiham edib. Bu barədə qruplaşmanın bəyanatında deyilir. Haniyə əlavə edib ki, Həmas təcavüzün tamamilə dayandırılması, işğalçı ordunun Qəzzadan çıxarılması və ədalətsiz mühasirənin aradan qaldırılmasından başqa heç bir şərti qəbul etməyəcək. Haniyə həmçinin vurğulayıb ki, İsrail tərəfi uzun müddətdir cəza çəkən fələstinli məhbusları azad etməlidir. Belə ki, İsrail həbsxanalarında ömürlük həbs cəzası çəkən 500-dən çox fələstinli var. Amerika Birləşmiş Ştatları administrasiyası Prezident Joe Biden'in Fələstin-İsrail münaqişəsində atəşkəsə dair çalışlarına baxmayaraq, İsrail hökumətinə 10 milyonlarla dollar dəyərində müxtəlif döyüş sursatları verməyi planlaşdırır. Bu barədə Wall Street Journal məlumat yayıb. Nəşirdən bildirilir ki, silah tədarükü müqaviləsi hazırda Amerika administrasiyası tərəfindən nəzərdən keçirilir. Qəzet qeyd edir ki, silahların tədarükü İsrailin Rəfahda hərbi əməliyyata hazırlığı fonunda baş verir. Bu arada İsrailin Qəzza zolağının cənubundakı Rəfah şəhərini atəşə tutması nəticəsində azı bir fələstinli həlak olub, bir neçə nəfər yaralanıb. Bu barədə Əl Cəzirə telekanalı məlumat yayıb. Bildirilir ki, İsrail Müdafiə Qüvvələri Rəfah şəhərinin mərkəzində yaşayış binasını atəşə tutub. Həmçinin Rəfah mərkəzində yerləşən şəhər xəstəxanasına da hava hücumu həyata keçirilib. Yeri gəlmişkən, Rəfah şəhərindəki fələstinlilər İsrailin intensiv hava hücumları davam etdiyi üçün bu bölgədə Deir Əl-Bələh ətrafındakı mərkəzi bölgələrə doğru hərəkət edirlər. Bu barədə Birləşmiş Millətlər Təşkilatının rəsmiləri məlumat veriblər. Rəfahda humanitar vəziyyətin getdikcə ağırlaşdığı, qida çatışmazlığının yarandığı bildirilir. İsrail Müdafiə Qüvvələri İordan çayının qərb sahilində də reydləri davam etdirir. İsrail hərbçiləri Cenin şəhərindən cənub-qərbdə yerləşən Barta kəndinə hücum edib. Reyd zamanı 11 fələstinli saxlanılıb. Xavər Əliyeva, Vüsal Qaraca, ASTV Xəbər.